Sumqayıt şəhərində 2 iyul polis işçilərinin peşə bayramı günü qeyd edildi. Əvvəlcə tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstəsi düzüb ruhuna öz ehtiramlarını bildirdilər. Qeyd edək ki, zəngin tarixi təcrübəsi olan Azərbaycan polisi öz peşə bayramını 1998-ci ildən Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə qeyd edir. Azərbaycan polisinə verilən bu önəmin səbəbi ondan qaynaqlanır ki, ümummilli lider ölkəmizdə daim polisin fəaliyyətinə önəm verib. İctimai sabitliyin qorunub saxlanmasında, cinayətkarlıq hallarının qarşısının alınmasında daxili işlər orqanlarının fəaliyyəti yüksək qiymətləndirilib. Azərbaycan polisi dövlətə və xalqa yüksək sadiqlik nümayiş etdirməklə mühüm vəzifələrinin öhdəsindən həmişə layiqincə gəlib. Tədbir iştirakçıları daha sonra Heydər Əliyev mərkəzi ilə yaxından tanış oldular. Məlumat verildi ki, Ulu Öndərin həyatının və çoxşaxəli dövlətçilik fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallar nümayiş olunur. Ümummilli lider Heydər Əliyevin ölkəmizdə, o cümlədən Sumqayıtda müxtəlif obyektlərin açılışında iştirakının, ictimaiyyətin nümayəndələri ilə görüşlərinin əks olunduğu fotolar da böyük maraq doğurur. Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirilməsi üçün 420 yerlik böyük konfrans zalı yaradılıb. Mərkəzdə kompüter və digər ən müasir avadanlıqla təchiz olunan xidməti otaqlar var. Tədbir Sumqayıt Şəhər Polis İdarəsinin inzibati binasında davam etdirildi. Öncə Ulu Öndər Heydər Əliyevin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbiri giriş sözü ilə açan Sumqayıt Şəhər Polis İdarəsinin rəisi Əkbər İsmayılov Azərbaycan polisinin peşə bayramı münasibəti ilə təbrik etdi. Natiq Azərbaycan Respublikası Daxili İşlər Naziri Ramil Üsubovun şəxsi heyətinə ünvanladığı təbrik məktubunu oxudu. Əkbər İsmayılov çıxışında Azərbaycan polisinin keçdiyi tarixi yola nəzər salaraq Azərbaycan polisinə Ulu Öndər Heydər Əliyevin hakimiyyəti illərində böyük diqqət və qayğının göstərildiyini, hazırda bu diqqət və qayğının Ulu Öndərin siyasi kursunun layiqli davamçısı Respublika Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini vurğuladı. Bildirildi ki, Azərbaycan polisi ölkə ictimaiyyətini narahat edən dövlət çevrilişlərini, kütləvi ixşaçların qarşısının alınmasında, silahlı cinayətkar dəstənin zərərsizləşdirilməsində Respublikanın digər hüquq mühafizə orqanları ilə birgə çiyin-çiyinə qətiyyət və yüksək peşəkarlıq nümayiş etdirir. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov polis işçilərini əlamətdar gün münasibəti ilə təbrik etdi. Şəhər rəhbəri bildirdi ki, Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında həyata keçirilmiş islahatlar çərçivəsində daxili işlər orqanlarının fəaliyyətini, habelə insan hüquq və azadlıqlarının təmin edilməsi mexanizmlərini tənzimləyən qanunvericilik bazası yaradıldı. Nazirlik sistemində günün tələblərinə cavab verən yeni qurumlar təsis edildi. Həyata keçirilmiş islahatlar nəticəsində də ölkədə mütəşəkkil cinayətkarlığa, sabitliyə təhdid yaradan təhlükələrə qarşı uğurlu mübarizəyə start verildi. Vətəndaşlarımızın dinç, əminamanlıq içərisində yaşamaları üçün zəruri şərait yaratıldı. Zakir Fərəcov diqqətə çatdırdı ki, Azərbaycan polisi dövlətə və xalqa yüksək sadiqlik nümayiş etdirməklə mühüm vəzifələrin öhdəsindən həmişə layiqincə gəlib. Daxili işlər orqanlarında xidmətə hazırlığın yüksəlməsi, intizamın güclənməsi, mənəvi psixoloji durumun və sosial müdafiənin yaxşılaşdırılması, peşəkar kadr özəyinin yaradılması Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Bu siyasət Prezident İlham Əliyev tərəfindən də davam etdirilir. Sumqayıt şəhər prokuroru Sərdar İmanov ölkəmizdə əminamanlığın və sabitliyin qorunmasında polis işçilərinin xidmətlərindən dövlətin hüquq mühafizə orqanları işçilərinə göstərdiyi diqqət və qayğısından söz açdı. Sərdar İmanov polis əməkdaşlarının cinayətkarlığa qarşı mübarizə kimi məsuliyyətli vəzifələri vicdanla yerinə yetirdiyini qeyd edərək, bugün Azərbaycan polisinin öz peşəkarlığını artırmaqla yanaşı, həm də beynəlxalq standartlara uyğunlaşdırıldığını söylədi. Sumqayıt şəhər polis idarəsi rəisinin böyük köməkçisi Namiq Quliyev, narkotiklərlə mübarizə bölməsinin əməliyyat müvəkkili Asəm Eyvazov, tabor komandiri Eldəniz Mirzəyev, Sumqayıt şəhər polis idarəsi veteranlar şurasının sədri Rüstəvan Əliyev və digər çıxış edənlər 99 illik tarixə malik Azərbaycan polisinin keçməkeşli olduğu qədər də şərəfli bir yol keçdiyini, tarix boyu vətənə, xalqa sədaqətlə və ləyaqətlə xidmət etdiyini, dövlətçiliyin əsas sütunlarından birinə çevrildiyini bildirdilər. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyəti adından polis orqanlarında səmərli fəaliyyətinə görə bir qrup polis işçilərinə fəxri fərmanlar və pul mükafatları təqdim edildi.
Azerbaycan Efsi sınıfında dedi. Eləcə də Sumqayıt şəhər polis idarəsi adından vaxtilə polis orqanlarında çalışmış bir qrup veterana hədiyyələr təqdim olundu. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.